dövlət 1920-ci il yanvarın 30-unda Azərbaycan Xalq Cumhuriyyətinin Nazirlər Şurası Cumhuriyyətin milli himninin hazırlanması haqqında qərar qəbul etdi və bu məqsədlə Xalq Maarif Nazirliyi tərəfindən müsabiqə elan edildi. Lakin 1920-ci il aprelin 28-də Xalq Cumhuriyyətinin süqutu Azərbaycanın milli himnini qəbul etməyə imkan vermədi. Azərbaycan Respublikasının ilk dövlət himni 1945-ci ildə Azərbaycan SSR Sovet İttifaqının tərkibində olarkən qəbul edilmişdi. Sözləri Səməd Vurğun və Süleyman Rüstəmin, musiqisi Üzeyir Hacıbəyov. 1992-ci il mayın 27-sində parlament Azərbaycan Respublikasının dövlət himni haqqında qanun qəbul etdi. Qanuna əsasən 1919-cu ildə böyük bəstəkar Üzeyir Hacıbəyov və şair Əhməd Cavad tərəfindən tərtib edilmiş təntənəli Azərbaycan marşı Azərbaycanın dövlət himni kimi təsdiq edildi.